Dostlarım, salam, hər vaxtımız xeyir olsun. Axır ki, əvvəlki tempimlə sizə bir story çəkməyə başladım. Deməli, bir sıra suallar var. O suallardan biri də qrup təlimlərinin nə hələ də yer qalıb qalmayacağı ilə bağlıdır və nə zaman başlayacaq. Deməli, biz oktyabr ayının 21-i başlayırıq və cəmi bircə nəfərlik yerimiz qalıb. Artıq 9 nəfər qeydiyyatdan keçib, bir nəfərlik yerimiz qalıb. Hələ də bu şansı dəyərləndirə bilərsiniz. Gəlin elə ümumi məlumat verim. Deməli, həftədə 2 dəfədir. Hər dərs 2 saatdır. O 12 dərsdən ibarətdir. Həftənin ikinci günləri axşam saat 7-dən 9-a, 6-cı gündə 12-dən 2-yə qədər olacaq. Həm sosial media marketinq, həm rəqəmsal marketinq orada var. Sertifikat verilir, PDF-lər verilir. Hər şey xırda detalına qədər yazdırılır və ən əsası siz bu təlimi keçib bitirəndən sonra istədiyiniz şirkətdə bunun yenə 2 dəfə təkrarlayıram. Rahatlıqla marketinq mütəxəssisi vəzifəsinə çalışa bilər və yaxud da öz biznesinizin inkişafını apara bilərsiniz.